As-salamu alaikum, hürmetlik tilozor kërgiçile! Yaxshim sile! Dunya Uğur Kuruldi Tor televiziyasının künli xabirli proqramsiga həmminla xushkab sile! Men, Riyaset Ibtiqar Abdirshid. Bügün, Diyushenbe! Hürmetlik kërum malla, tøven edi iqtangla künli xabirli proqrammiznin tepsilatidi bolsun. Dunya Uğur Kuruldi'nin

Tarti Santiago şəhərində bir qism kişilik hüquq təşkilatları və əmiyevi qruplar, dini cəmiyyətlər və universitetlərin ziyarət edib, onlara Şərq Türqustan və Uğurlar haqqında düşüncə və ve məlumatlar verdi. Dolqinin səfərbəxçilikdəki qurultay heyəti 2 iyun günü Çilinin paytaxt Santiagoda Amerikanın çilidə turistlik başçısı Bernard de Mechan xanım və Angliyanın başçısı Luisa de Souza xanım ilə ayrı-mayrım halda görüş əlib verib Onlara qurultay heyətinin bu qitim Latin Amerika qoratqan ziyarətinin məqsədi haqqında təfsili məlumat veriş bilan birge, bayşalçilardan Çili hökumətinin Uyğur irqi qırğınçılığı qarş şəkilləngan xalqaro riy birlik səbtin orun elşigə və BİDİT-də Xitayın Uyğurlarğa yürüzdatqan qılmışlarını ayıplatqan dövlətlər səpil qoçulışıq heydəkçilik qilishin tələb qıldı. Qurultay heyəti Latin Amerika ziyarətini başlanğan 23-may kündən etibaran Amerikanın Braziliya, Argentina və Çili-dəki elçixanları qurultay heyətinin ziyarətə ziyaretini yiqınan məslişib, onların хәтерлекке алайды көңел булып келмәктә. 2нче июнь көне Курылтай һәйәте, яни Чилинең ташкы сиясәтен бектишне мөһим роль ойнап килгән Чили парламентының сабык рәисе Хосе Антонио Вера Гало апенде белән көрешүп, аның уйгыр ирки кыргынчылыгы һәм халыкараның буның көрсәткән инкастар хакыды тәфсилле мәгълүмат бериш белән бергә, аныңдан Чили парламенты уйгыр кыргынчылык хакыды гуалык йыгын үткәрүш өчен чыгырышын таләп 3 iyun günü qurultay heyəti, yəni Çilidki kişilik hüquq təşkilatlarının və əmmiyur qruplarının nümayəndələri ilə söhbətlər elib-verib, onlara uyğur məsələsi haqqında təfsili düşüncə verişlə birlikdə, bundan dinkən qurultay ilə onlar oturuşduyub veril digən həmkarlıqlar haqqında müzakirə elib bardı. Dolqanın sabahçılıqdakı qurultay heyətinin Çili ziyarəti mətbuatlarının alay diqqətini qozğadı. 2 iyun günü Çilinin ən məşhur qəzetlərindən biri olan La Tercera qəzətidə Ömər Xanat əfəndimizlə keçirilən çox həcmli ziyarət xəbər sehalan qılındı. Şuki ki, yani,

majburiy ball tushirishni o'z ichiga olgan kamsitish xarakterlik muamilalarining barliq shakllarga xotin berishni talab qilgan bdt kishilik huquq kengashi ayollarni kamsitishga xotim berish komitetining o'ttizinchi may kuni e'lon qilingan bu doklati va dokladik tavsiyalar mazkur komitatning bu yil 12 ikkinchi may kuni o'tkazilgan xitoyning ayolar huquq taraqqiyotini qararlik tekshirish yig'inining xulosa dokladi bo'lib hisoblanadi sakkizinchi maydan yigirma oltinchi maygacha januayda o'tkazilgan bdti kishlik huquq kengashi ayollarni kamsitishga xotim berish komitetining 85 beshyig'innin o'n ikkinchi

ларга камаш, уйгыр аялларын мәҗбүрәмгә киселиш, уларны Хитаи әрлере белән той кылышкы мәҗбүрлаш кылмыйшлары. تۈرمە ۋە لاگىرلاردا ئۇيغۇر ئاياللارنىڭ خورلۇققا قىيناشقا ۋە باسقۇنچىلىق ئۇچراش ئەھۋالى كۆپ تەرىپلىملىك دەلىل ئىسپاتلار ۋە بىر قىسىم شاھىتلارنىڭ گۇۋاھلىقلىرى بىلەن ناھايىتى تەپسىلىي ئوتتۇرىغا قويۇلغان شۇنداقلا بىرلەشكەن دۆلەتلەر تەشكىلاتى ئاياللارنىڭ كەمسىتىلىشنىڭ ئالدىنى ئېلىش كومىتېتىدىن خىتاي ۋەكىللىرى بىلەن دىيالوگ ئېلىپ بارغاندا دۇنيا غۇر قۇرۇلتىيى سۇنۇلغان ئاساس قىلغان ھالدا خىتايدىن ھېساب سوراشنى تەلەپ قىلغان ئىدى خىتاي ئون ئىككىنچى ماي كۈنى ئۆتكۈزۈلگەن بىلەن

Bağdaş turunun qurğucusu Əkbər Əsəd və doktor Gülçan Abbasını qoyub verişini tələb edən idi. 1989-njy ýyl bergen 4-nji iýun 1940-njy ýylygyň 34-nji ýyly, bütün dünýä mynasaty dürli faýlyetler bilen hatırlandy. Dünýä gurul bu münasypet bilen 4-nji iýun eýlan edilen bayaňatynda kommunist demokratiya hökümetiniň demokratiýa we kishi hukukyny üçin zor täklit edip garaydygynyňyň täkidleniş bilen birge dünýä çöqum Hitay kommunistiki hökümetiniň ilgiri ötkizgen we häzirme ötkizýotgan jinai kynçylyklaryň masulyýetini sürişdirişi lazip diýip görkezdi. Kurultayının bayanatı, yəni 1989-cu ilin 4 iyun-tən 1940-cı ilə yüzbərisdən bir il burun ürümçüdə Xitay hökumətinin zorakılığa qarşı kənköləmlik narazılıq hərəkəti yüzbərgənlik. Nəçi minləğən Uyğur ali məktəb oxucularının namayiş etgizib, Xitay hökumətindən Uyğurların haqq-huquqlarını tələb qılğanlıq. Nəticədə onların narazılıq hərəkətinin zorakılıqla basdırılğanlıq əsiltib ötüldü. Və Xitayın bu xil basdırışının bu gün təraqqiib irqi qırğınçılıq ayılanğanlıq qıfadı qılındı. kishilik huquqni kuzatish tashkiloti 1989 yil yuz bergan 4 iyun tyanmin yilligining 34 yillik xotir kuni munosabati bilan bayonot e'lon qilib xitoy hukumatini bu qirg'inchilikni e'tirof qilishga chaqirgan kishilik huquqni kuzatish tashkilotining qayd qilishicha kishilar dunyoning har qaysi joylarida Beijingning tiyanmin maydonidagi qirg'inchilikni xotirlayotgan bir vaqtda xitoy doiralari 1989-yil 6-iyunning 4 to'qqizinchi kishilarning xotirasini o'chirib tashlashga tim qattiq urinmoqda deyilgan Bayanatta Xitay hökumətinin demokratiyanı qolluqçularının kənkulamda öldürüşdükə cavabkarlığını etiraf qılması, ziyan keşlik quçurğucular və onların ailə əzallarına təzlem töləm töləşəyiklik tələb qılınğan. 1989-cu ilin 4-cü ayının oturları Beycində partılğan ali məktəb oquvçularının parxurluq qarışdırış namayişi 5-ci ayının oturları bütün Xitay kəngəyib, Xitay tarixidəki bulupmı kompartiyanın 40 illik hakimiyyət tarixidəki ən zor kəlamlik narazlı hərəkətə aylandıqan. Ayın vaxtı Beyjon Qarqay su nursların hüquqçuları etyən min meydanını egəlləb demokratiya tələb qılğan. shu vaqt harkat uyg'ur o'quvchilardan hozir tayvan parlamenti kishilik huquq komitasining bosh kotibi o'rkash davlat shu qotimliq o'quvchilar harakatining asosi yetakchilaridan biri bo'lgan lekin xitoy hukumati o'quvchilarining talabini rad qilib bir ming to'qqiz yuz sakson to'qqizinchi yili to'rtinchi iyun kechisi tiyanin maydonga namoyischilarni tankilar bilan qonliq bostirgan xitoy hukumati shu qotimliq bostirishda o'lgan yoki izdaraksiz g'ayib bo'lganlarning sonini hozir qadar e'lon qilib

Европа парламенти 1 июн яңыдан түзілген Европа итбақының тәмінлі сәнжір қануны 366 аваз білен мақұл леді. Мәлім болғындек, 2017 жылдың башылап Қытайның жазалагырлары сиясты қалқыраға ашқарылынып арадын ішкейл өткендің кин, яны 2019 жылдың башлап Қытайның шарқы Түркістанда, яны ұйғыр тұтқыларыны мәжбір әмгек селуат қалқығы дайыр мәлім

лайс отры қойылган. Шу йылы 12нче йылы Европа итпагыга әза 27 дәүләтнең фикер катнаштыруы белән бу канунга бәлгилек төзишләр киргизылган. Узын мәзгиллек талаш-тартышлардан көн бу канун буел яны 2023нче 6нче йылының 1нче көнен Европа парламентында авызы қойылып мақуллыктан үткән. Европа итпагының мәзкур тәэминләсәнҗир кануны парламентның карарыны үтү беләнлык кишкәге